özüm kimi əminəm, sən mi dediyi söz. İstəmir ki, kimsə ona görə həbsə düşsün, ona tutaq ki, xəsarətlər yetirilsin. Bu sözləri vəkil Bəhruz Bayramov 32 gündür aclıq aksiyasını davam etdirən Qarabağ qazisi Salih Rüstəmli haqqında deyib. Vəkil bir müddət əvvəl Salih Rüstəmliyə azadlıq tələbi ilə keçirilən aksiyada saxlanılan və zorakılığa məruz qalanları eşitdikdə Salih Rüstəmlinin çox təəssüf hissi keçirərək həmin şəxslərdən üzrxahlıq etdiyini bildirib. Sözü gedən aksiya vaxtı bir çox insanlara qarşı zorakılıqlar baş vermişdi, həbs olunan onlar olmuşdu. Salih müəllim ölüm ayağında belə dəyərli izləyicilərimiz. Salih müəllim ölüm ayağında belə deyirdi ki, mənim adımdan o adamlardan üzr istəyirəm ki, bəli, mənə görə döyülüblər, mənə görə inzibat həbsə gediblər. Salih Rüstəmov belə bir şəxsiyyətdir ki, yəni dostum olduğuna görə deyirəm. Yəni onu hamı deyərlər. Və onun səmimiyyətinə də mən 100% özüm kimi əminəm, səmimi dediyi söz. İstəmir ki, kimsə ona görə həbsə düşsün, ona tutaq ki, xəsarətlər yetirilsin və o dedi ki, təəssüf hissini keçirirəm və mən əvəzdən onların hamısından üzr istəyir ki, yəni mənə görə onlar bu aksiya çıxıblar, xəsarətlər alıblar, həbs alıblar və hətta keçən dəfə görüşdə qardaşına dedi ki, onlara zəngdir, o xəsarət alanlara üzrxahlıq edir. Yəni bu cür şəxsiyyət. Həm, buyurun, Talib bəy. Bununla bağlı demək istəyirəm. Dünən biz onun yanına gedirdik, qurajlığa keçməməsi üçün. Düzdür, xaric deyilərdik. Biraz belə bir xarakterli adamdır, çox üstümüzə gəlmiş vaxt, mən ondan böyükəm. Ancaq orada təsir edən amillərdən biri oldu ki, mən ona dedim ki, Ağdaşdan həsrət doktorlar. O, belə bir məsələ qoyur ki, Salih içəri dursə, mən də ölüm acılığına keçirəcəm, mən də öləcəm. Sonra Şahin bəy var, xəstədir, Şirvandır. Özü rak xəstəsi. Onun fikri, o dedi ki, dedim ki, belə deyil, çox əziyyət çəkir, mən kompüteri, telefonu əlim ala bilmirəm ki, Salihdən ağır xəbər gələcək, mən hər dəfə ölüb deyirəm, dedim, bu şeyləri eləmə, çöldürüm. İndi dedim, mən bir həsrət doktorla danışmışam, zəngələr adına dedi, onlara zəngələr xaric eləməm adına ki, biri telefondan aralı olsun, biri də acılığa dayanırsın. Bu mənim öz şəxsi mübarizəmdir. Eləməsinlər. Bu xarakterli insandır, bilmirəm. Niyə bu qədər düşməçilik edirlər, ona qarşı da onu anlayırlar.